Salam, hörmətli izləyicilər, xoş gördük sizi Kənd Heyvanları kanalında. Əziz izləyicilər, bugün istərdim sizə bir neçə məlumatı verəm. Bir çox abunəçim Quşlar TV bu haqda yazmışdı. Hündüşkaların yaxşı inkişaf eləməyi üçün nə etmək lazımdır? Yəni, nə verək ki, hündüşkalarımız yaxşı inkişaf eləsin? Mən də bu haqda istədim verə bura bir video çəkəm. Qoyam. Deməli, əziz izləyicilər, hündüşkaların yaxşı inkişaf eləməyi üçün ilk öncə onlar bax belə azad gəzməlidirlər, yəni açıq yerdə gəzməlidirlər. Siz onları əgər qapalı yerdə saxlayırsınızsa, nə qədər olmasa onların inkişafına belə deyərdim, təsir edəcəkdir. Onlar bax belə göy çəmənlikdə gəzib ot yeməlidir, çünki hündüşka belə deyərdim, yemdən də çox otu çox sevir və ot çox yiyir. Ona görə hündüşkalar ilk öncə belə, necə deyərdim, açıq yerdə gəzməlidirlər. Siz onu həyatda belə saxlayasız olsanız, yəni həyatınızda varsa, onları buraxmalısınız ki, onlar ilk öncə gəzsinlər. Ondan sonra əziz izləyicə, hündüşkalarınız əgər balacadırsa, onlara o kökəltmə yemləri var. Əgər yaxşı inkişaf elətdirmək istəyirsinizsə, broller yemləri var. Xüsusi brollerlərdən ötəri o imişli yemi kimi, ağdaş yemi kimi, yəni granuladır. Onun baxırdası da var, böyüyü də var. Düz özdür. Onlar bahadır, imişli yemindir, səvət 85-90 qəpikdir. O isə çox bahaydı. Hələ o vaxt hələ imişli yemi 75 olanda o haradasa 1.20-dir, indi bəlkə 1.50 qəpik olubdur. Yəni, bax, ondan alıb balaca vaxtı 2 ayına kimi ondan verirsiniz, 2 aydan sonra da onun granuları olur, ondan verirsiniz. Yəni, ən yaxşı hündüşkanı inkişaf elətdirir, yəni kökəldir, belə deyərdim, böyüdür. 2 aydan sonra da o granulardan verəndən sonra, harca 4 ayına, 5 ayına kimi də ondan verirsiniz və ondan sonra əziz-əziz hündüşkalar artıq 5-6 ayını keçəndən sonra çalışıb onlara həftədə bir dəfə, yəni kanalımda bu haqda Quşlar TV-də çəkib qoymuşam, qoz uduzdurursunuz. Təbii ki, böyük hündüşkalar, belə deyərdim, onlara o qramla yemi vermək isə sərf eləməyəcəkdir, çünki kilosu 1.50-dən olandan sonra. Onda isə əziz izləyicilər, alırsınız arpa yarmasını, buğda yarmasını, qarğadalı yarmasını, bunları qatsız və içinə də semişka şurotu. Ondan qatsız bir də soya. Soya çox gözəldir, yəni hündüşkanın inkişafına, ondan sonra kökəlməsinə çox yaxşı təsir edir. Və bunları isladıb hündüşkanın qabağına qoysunuz. Hündüşka acdıqca yer, yəni bir dəfə, iki dəfə belə səhər-səhər verdim, yox. Səhər, axşam verdim, yox. Hündüşkanın qabağında hər dəfə, belə deyə, bastayan onun qabağında yem olur və hündüşka acdıqca onu yeyir. Yəni, bax, belə eləyirsiniz hündüşkalar ondan yaxşı inkişaf edir. Yəni, ilk öncə onların yeminə fikir verin, yəni güclü yemlər verin, yaxşı kökəlməyini istəyirsinizsə, belə deyərdim, də boy atmağını, belə çəki yığmağını istəyirsinizsə, onların yemi 2 ayına kimi balaca o prolet böyütmə verin, əgər lap yaxşı istəyirsiniz də, yəni böyüsünə. Təbii ki, imişli, ağdaş yemdə verə bilərsiniz, ancaq çox adam yazır ki, yaxşı inkişaf eləmək üçün nə verək ki, çünki hündüşkalarımız zəif qalıbdır. O brollerin o yemini verirsiniz, 2 aydan sonra da granula yeminə keçsiniz, onun granula yemini verirsiniz, 4 ayına, 5 ayına kimi, ondan sonra da bəyək dediyim kimi o buğda, arpa, qarğadalı, soya, ondan sonra semişka şurotu qatısız bir-birinə ondan verirsiniz. Yəni onu da hazırlamaq üçün məsələn 10 kilo qarğadalıya, 10 kilo buğda, 10 kilo arpa yarması, yəni o yarmaları hamısının. Ona da 3 kiloza soya qatsız və 3 kilozat da o semişka şurotu. Bunların hamısını qatsız 50-26 kilozat belə qatıb verirsiniz. Yəni, bax, onda hündüşkalar yaxşı inkişaf edəcəkdir. Təbii ki, də gəzməlidirlər, ot yeməlidir. Siz əgər yox, ot yoxdursa, çalışın, yığın verin. Yox, əgər elə ot yoxdursa, sularına
2 ayına kimi balaca vaxtın super bit verin. 2 ayından sonra uca tiktonik zat belə verə bilərsiniz. Təbii ki, yemlərinə tetrabit də zat qatıb verə bilərsiniz. Yəni, bax, belə hündüşqalar kökəlir və 6 ayından sonra da çalışıb bir dənə qoz 10 gündən bir, nə bilim, 15 gündən bir dənə belə qozun ucu biz olur da, belə boğazını uçura bilər. Onu itiliksiz, yəni Quşlar TV-də bəyək qeyd elədiyim kimi var. Onu itiliksiz belə bir yerə sürtüsüz ki, o yiyələnsin və şey olsun da, yəni boğazını kəsməsin, boğazını uduzduranda. Və uduzdurursunuz. Bax, bu da hündüşkanın kökəlməyinə çox, belə deyərdim, fayda olur. Həmçinin də palıt, bəzi yerlərdə ona eşək şabaltı da deyirlər, vəhşi şabaltı da deyirlər və yaxud əsl adı onun palıtdır. Ondan da böyük hündüşkası 8-9 aylıq erkək hündüşkalardırsa, onun təbii ki, onlar yeki olur da. Bax, ondan da uduzdura bilərsiniz. O da hündüşkanın inkişafına, belə deyərdim, yaxşı kömək edir. Yəni, bax, belə əzizləyicilər, yemini güclü versiniz, sularında vitamin versiniz və təbii ki, də hündüşkalar gəzməlidir. Yoxsa gəzməsə, hündüşkalar yaxşı inkişaf eləməyəcəkdir. Gəzsinlər, yemini güclü verin, yem pastayanın qabaqlarında olsun. Yəni, acdıqca hündüşka yedikcə çəki yığacaq, yəni tez böyüyəcək. Misal üçün, 6 ayında 7 ayında böyük kəsiləsi ana ata boyda olacaqlar da. Yəni, hərzi misal üçün, erkəklərini kəsə bir 4 kilo, 5 kilo ət verəcək. Yəni, yaxşı baxsaz təbii ki, kişiləri hərzi 2 kilo, 3 kilo belə ət verəcəkdir. Bu sizin ruh baxmağınızdan asılıdır. Yəni, sözü nəyə gətirəm? Bir çox abinətim yazır ki, hündüşkalarımız zəif qalır. Səbəbi nədir? İlk dəfədən onlara yaxşı güclü yem vermək lazımdır, yəni anadan olandan. Və haradasa, əgər yaxşı böyüməyinsə, 6 ayına kimi onlara yaxşı yemlər versin. Yəni, yem qabaqlarında qalıyorsa, tök kimi bir damcı qabağına, belə deyərdim, dəni tökdüm, yedi, qutardı, vəsio. Yox, yem qabaqlarında qalmalıdır ki, yəni onlar acdıqca yesinlər və yaxşı inkişaf eləsin. Və təbii ki də onlar bax belədinə göyçəmənlikdə gəzməlidirlər. Göyçəmənlik yoxdursa, heç olmasa həyətə buraxın, gəlsinlər. Yəni yiyib, içib, gedib o üzü, bu üzü gəlsinlər. Onda hündüşkalar, belə deyərdim, daha da yaxşı inkişaf edəcəkdir. Yəni həm yaxşı çəki yığacaqdır, həm də yaxşı belə deyərdim, böyüyəcəkdir, sağlam böyüyəcək. Yox, yemini verməsəz, eləməsəz onlar elə də yaxşı böyüyür. Ona görə inkişafdan belə geri qalacaqdır. Bax, belə əzizləyicilər, bugün də istədim o yazılan suallara, o yazılanın haqqında video çəkəm, hündüşkaların inkişafı haqqında. Belə. Bu qədər əzizləyicilər, kanallarımıza, Kənd Heyvanları kanalına, Quşlar TV-yə, Lal Ürdəklər TV-yə abunə olun. Mən də çalışacağım ki, hər gün yeni-yeni videolar sizin görüşünüzə gəlim. Sağ olun, salamat qalın.